Baçaq və Cənətlər məhkəməsində xüsusi amansızlıkla qəsdən adam öldürmədə təqsirləndirilən 30 yaşlı Murad Baxşiyevin məhkəməsi yekunlaşib. Xatırladım ki, Baxşiyev ötən ilin iyunun 23-də avtomobillə Batəsını və onun yanında olan qonşusunu vurub. Qonşu hadisə yerində dünyasını dəyişib. Hadisə gecə vaxtı Buzovna qəsəbəsi Nəcibə Məlikova küçəsində baş verib. Hadisə baş verən ərazidə olan nəzarət kamerasında qeydə alınan görüntülərdən bəlli olur ki, bir qadınla kişi qaranlıq küçədə hərəkət edirlər. VAZ 2107 markalı avtomobil magistral yoldan sağa Nəcibə Məlikova küçəsinə dönür. Piyada hərəkətində olan Gənc oğlan geri çevrilərək dönən avtomobilə baxır. Bu zaman VAZ-ın sürücüsü qəfil qaza basaraq maşını piyadaların üstünə sürür. Qız son anda zərbədən yayınsa da, oğlan aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Əraziyə polis və prokurorluq əməkdaşları gəliblər. Araşdırmalar zamanı məlum olub ki, avtomobili idarə edən 29 yaşlı Murad Baxşiyevdir. Onu maşınla vurduğu şəxslər isə tanışı və qonşusu 32 yaşlı Əliyev Rəşad Zakir oğlu və bacısıdır. Murad Baxşiyev bacısı ilə qonşusu Rəşad Əliyevi bir yerdə görəndə əsəblərini cilovlaya bilməyərək hadisəni törədib. Murad Baxşiyev saxlanılıb və ona cinayət məcərrələsinə qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. İstintaq yekunlaşandan sonra cinayətçi məhkəməyə göndərilib. Cinayət cinayətə Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbuhu Hüseynovun sədrlik etdiyi il keçirilən prosesdə baxılıb. Məhkəmənin elan etdiyi hökmə əsasən Səbuhu Hüseynov 17 il müddətinə azadlıqdan məhrum edildi. Mən açığı deyim, mən qorxuram. Mən oradan çıxası deyiləm. Məhkəmə cavabdehlərin torpaq sahəsindən çıxarılması barədə qətnamə qəbul edib. Bəli, biz də bilirik ki, qanunsuzdur. Ancaq burada polis əməkdaşları tərəfindən zərfişləşdirildi. Təfərrüat tərtib edərək məhkəməyə göndərdim. Çərşənbə axşamı saat 22:40-da qanunla kənarda.